Dünən UEFA Çempionlar Liqasının ikinci turun oyunları keçirilib. Azərbaycan çempionu Qarabağ klubu Bakıda Gürcüstan Samtredia klubunu qəbul edib. Oyun başlamazdan öncə azarkeşlər stadionda Füzulidə şəhid olmuş Zəhra haqda pankart açmaq istəsələr də buna icazə verilməyib. Qeyd edək ki, UEFA qaydalarına görə stadionda siyasi şüarların açılması qadağan olunub. Oyun 5-0 hesabı ilə təmsilçimizin xeyrinə başa çatıb.